Dəyərli izləyicilər, hər vaxtınız xeyirli olsun. Yeni bir mənzil çəkib təqdim edirəm. Xırdalanda yerləşir, Ağpark Yaşayış kompleksində. 17 mərtəbəli yeni tikilmiş binanın 3-cü mərtəbəsində yerləşir. Çəkilişə başladıq mənzilin qonaq otağında. Mənzil yeni təmirdən çıxıb yaşayış olmayıb. Ümumi sahəsi 64 kvadrat metrdir. Ağpark Yaşayış kompleksində yerləşir. Bura mənzilin dəhlizidir. Burada mənzilin giriş qapısı yerləşir. Girişdən sağ tərəfdə mənzilin sanitar qovşağıdır. Burada mənzilin yataq otağı yerləşir. Yataq otağının qarşısında açıq balkonu var. Çox gözəl təmir olunmuş mənzildir. Sənəd Ağpark şirkətinə məxsus müqavilə sənədidir. Burada isə mənzilin mətbəxi yerləşir. Qiymət 89 min manatdan satışa çıxıb. Ətraflı məlumat əldə etmək istəsəz, qeyd olunan nömrə ilə əlaqə saxlaya bilərsiniz.